Şakir Mahmudlu. Hardan başlayır vətən? Vətən mənim an yerim, vətən dinim imanım, vətən mənim hər şeyim, vətən mənim özümdür, vətən məndən başlayır. Baba baba ay baba, hardan başlayır vətən? Donub qaldım yerimdə, nə deyim, nə söyləyim. 3 yaşında uşağın dediği bu hikmete, ömrüm günüm dayandım. Bir anlık fikirleşip, bak oradan, mışıl mışıl yattığım çarpayından başlayır. Ay baba değilsen, benim cırcır çarpayım, vətənimdir vətənim. Ha ömrüm günüm, vətən evimizden, oturduğun kürsüden, yattığın çarpayından, gördüğün bu kapıdan, buradan başlayır vətən. Biraz duruxub durdu, İbrahim döydü gözün. Fikrə getdi bir xeyli, aqil ağsaqqal kimi. Onda mən elə belə fidan bacıya deyim. Çarpayıdan, kürsüdən, onların qapısından, oradan başlayır vətən. İbrahim'i çətinə salanın kimliyi də məlum oldu beləcə. Tələbə balam fidan, baba baba ay baba, hamının vətəni də öz evindən başlayır. Düz dedin ömrüm günüm, ta əzəldən belədir. Yurt tutulan yerlərdən oradan başlayır vətən. Baba baba ay baba, mübarizin öz evi qalıb Biləsuvarda. Qarabağda döyüşüb qurtarıb Füzulini. Ağdamı da o alıb, düşmənləri o qovub. Şuşadan, Kəlbəcərdən bu necə olur baba? Biləsuvar hardadır? Şuşa isə gör harda? Mənim ağıllı balam, doğulub böyüdüyün, boya başa çatdığın ev, kənd, şəhərlər, vətənin bir parçası. Amma vətən dediyin böyük, bax böyük olur. Təbriz, Dərbənd, İrəvan, Naxçıvan da vətəndir. Ürümqi, Bakı, Gəncə də, Həmədan da vətəndir. Hələ bunlar nədir ki? Ömrüm günüm, göz nurum. Çin səddi deyirlər ha, ondan o tərəfə də Ural dağı deyirlər, onun solu sağı da iki qitə deyirlər. Baxsan elə çoxunda bizim dədə babamız at oynadıb, at sürüb. Hələ bunlar nədir ki? Bundan daha çoxu da elə bizim yurdumuz, elə bizim vətəndir. Gör ha, baba, mən bunu heç belə bilmirdim ki, indi bu dediklərin vətənimdir deyirsən. Hə, gözümün nuru, babamızın babası, lap elə də onun da babasının babası. Sən elə bilirsən, elə burada yaşayıb, ta qədim zamanlardan böyük babalar Göytürklərdir deyirlər. İki qitə ikisinə, bəlkə də lap çoxuna hökm edib dövran sürüb, elə belə demirlər. Türklər əzəl tarixdən at üstündə yatıblar, at üstündə durublar. Bax, mən şeirlərimin birində deyirəm ha, yorğanın, atın yalı. Bax, onda demişəm, bildim babacan, bildim, babalarımız harda yaşayıb ömür sürüb, ora bizim vətəndir. Demək oradan başlayır, elə buradan başlayır. Harda Türklər vardısa, vətən oradan başlayır, Turan oradan başlayır. Vətən evimizdən, çarpayımdan başlayır.
oturduğum kürsüdən, bizim bu qapımızdan, buradan başlayır vətən. Türklər harda yaşayır, oradan başlayır vətən.